Azərbaycanın dilbər güşələrindən olan Laçın rayonu 29 ildən sonra ilk dəfədir mayın 18-ni azad qarşılayır. Xəbər veririk ki, 28 il mayın 18-ni Laçının işğalı günü kimi qeyd edən xalqımız Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyevin siyasi iradəsi və Azərbaycan ordusunun gücü sayəsində ilk dəfə olaraq bu günü sevinclə qeyd edir. Qeyd edək ki, 1992-ci il mayın 18-də Şuşa şəhərinin Turşusu adlanan ərazisindən və Ermənistan istiqamətindən hücuma keçən düşmən ordusu Laçını işğal etmişdi.